Vakum Ürgenç ustahanasına geldik. Vakum zonu işte öğrenim maşallah. Payır öfke, kerem öfke, şu mizelese, hımçizçe, hizmetlerim mevcut. Eğer işin ihaletle boğan olsa, kuzupluk işiniz olsa, yurtturgalarınızın karanla, farlarısın yani birler kırçılgan bu köyde gitken, polinin. Memaları kele verirse, ikanlar nomeller duradı. Şu maşinimizden, yani şu an tarafında ular boğan kabuk maşinimizden, bu maşinimizde. Erken kablosunu ya, süretler. Ularan bağ var. Bağ ha? Bağ var, nakıl. Assalamu alaikum, Xorazmli YouTube kanalımızın lizir abonacıları. Aziz dostlar, bize bugün Udaxalasa istəbilən Vakum Ürgenç ustaxanasına geldik. Yani Instagram'a girəsizlədən Vakum Ürgenç deyip qıdırsanız da Udaxalasa. Eğer de maşininizi səl dürtüb qoğan bolsanız da, məsələn maşininiz bir yeri kırçılğaya başqa boğan bolsa, Udaxalasa sizlere bugünkü ustanı təklif qılamız, işlerini gördük, əcayib ekən. Xalasanızla məsələn maşininizdə keramikə, polirovka işləri, xidmətləri var ikən, indi toluq məlumatlarınızı Yunus Bey özündən soruyumuz. Bizə hazır vakum boyunca toluq məlumatını alamız sizlər bilən. Əziz dostlar, ustaxananı caylaşqan mənzilini aytıb ötəmiz. Ürgen şaxrında, yəni Ürgen Şavat yolu, Poskaydan ötüb gələsdə, biləsdə Parnik köçə var. Görsətibər bir an tərəfdən Parnik köçə ilə, Parnik köçə aylanasda, işədə ilə korkusda var. Korkutmadan aylanıp çepe girgenden 4. köçe yine. 10 tarafımızda 4. köçede caylaşkan biz yani bu ustahanamız aziz dostlar. 4. köçeniz sanıp gelirse de 10'a girgenden Huda Kalas'a 2. cayda caylaşkan. Balirovke, keramike hizmetleri, şu maizeli etsel kılamız dediler Huda Kalas'a. Ama ondan taşkarı maşininiz mesela vakumluk işleri olsa, iş kılıp az toluk malumatla özünden sorayımız. Maşinla gel tuttuğuna. Bir 3-4 maşinla var iken hazıram. Telefonla nomerleri duradı. Telefonla gelesle işinizi göredi. No, mesela maşininizi göredi. Ana şuna karab, bakalasa sizlere beyim olan haydi peredeler. Mesela gittik, toluk malumatlarını özünden alamız. Bakalasa ülkemizini. Yani şöyle gelesle yine ikinci cay. Şu arkasında ustahanası var iken aziz dostlar. Yani şöyle gideceğiz de. Maşınlarını. Yine aziz dostlar. Evvelen bari hiç kim bu nihalete düşmeyi. Eğer işin nihaletle boğan olsa, kuzupluk işiniz olsa, yurtturgalara zinkaranla varlarsın yani birler kırçılgan bu köyde gitken fonini yine ben taraflarından görümle hiç kimi maşini unini afala düşme geldi ki eğer düşken hala da boza benim olarak kele verirse yıkanında nomeller duradı Yunus Bey ülkemizde geri bazı özü bilelim kula kalasa. Assalamu aleyküm. Assalamu aleyküm. Yaşı mı? Geldik Huda Kalas'a, Vakum Ürgenç Instagram'da profilin var iken. Sonra bir hazır indi kıskaça bozan özlerimiz açtık. Lekin bizim bir toluk rahat malumatlarını açıp versen bir de nov hizmetle kılınlarla Huda Kalas'a. Evet ama emmeye assalamu aleyküm. Karanlığa bize de Vakum Kuzağını işle öğrenin maşallah. Payır öfke, kerem öfke, şu mizelese, himçizke hizmetleri mevcut. Şu maşinimizden, yani şu an tarafından udvar boğan kabuk maşinimizden, bu maşinimizde kreli yaraminon boğan krelini özlerimiz, krasif ustasını tüketip veririz. Bir an tarafta eşiklerini, iki eşikini, zaten krelilerini vakumda çıkarıp taklap veririz. Bir an tarafta centra maşin hakkımız, maşinimiz polini. İki tarafı hem avariye boğan, yerlerim giriyen, yanlarını da halasalar üzerine kaldırıp veririz. Kapot plan kreli zamin boğa tuttu, bir an taraftan vakumda çıkarıp krasike sınırlar için çarşısını krasike alıp verip tutmuş. Az iki eşik, bir eşik bile bir krelini vakumda taklap koymuş. Bizde şimdi hizmetler mevcut. Yine şey, şu mizele siyan var mısın? Valla şu mizele siyan var. Şu kobaltımız zamanı şu mizele siyan işlep verecekmiş 4 eşikine. Bir caydan bir tiket adı da. Mesela bana bana filmini de. Bir motordan taşkar ama hizmetler mevcut bize de. Ha, motordan başka mı hizmetler? No, başka mı hizmetler? Elektrik hizmetler hem başkaları hem bazı üzerinden bir tane. Elektrik hizmetler hem. Mesela maşinini, içindeki tablosunu veya sivitlerini. Bunlar hem bağ var. Bağ ba, ha? Bağ var, hem hizmet bağ. Zor. Eğer mesela Centra maşinasından köpçülük yurttaşlarımız bar aladılar özleri. Barına ustanıp getirip verirsen mi? Ulanam ustanıp getirip verirsen mi? Malibu bar, Mers bar, Nitsik bar olsam ulanam ustanıp getirip verirsen mi? Rullanam ustanıp getirip verirsen mi? Rullanam, programma hizmetlerim var bize de. Programma hizmetlerim var? Programma hizmetlerim var. Şundan motordan taşkaran mı hizmetler var? Ola. Mesela köpçülük yerlerde hazır
Məsələn, barını aytadılar, şunun üçün də ustanım kesin deyildi, məsələn. Yox, bizə arzaraq bərin, istərək gəlib, zöt tülp bələmən desəm, bunun xizmətlərə mətə verəsdə, qol haqqı ala verəsdə. Bu da xalasa tez, zapçaslanam, yola qoyatırmız, zapçaslanam, bu da xalasa bir cəhədən, bir tədən bulan dəməsə, açıq, bizək, tuning, açıq, nüməcəzənəm, bu da xalasa yola qoyatırmız. Zor, tuning işlərə. Bizə nazır, Vakum Reaksiyanın profilimiz var, İBAN tərəfdə, yine gördüyünüz, Aftermath 90'ın var. Profil var. Aftermath 90. Oldu, əziz dostlar, da xalasa apisəni də qoyamız, deyim olar, yine işlərini görüşünüz mümkün, öz izləyən başda. Aylanı, baxalanı sürüşdürə verəsə, baxalanı, çıralını arxa qılıb bələrsə. Çox gəl, qalab bərəm zaman. Biz yəni Xarəzm liderdən görüb gəldik desə. Skit gəb oladı, Xarəzm liderdən görüb gəsə də, xudaq alasa, çox gətib, skit gəni arxada, taqlab bərəmiz. Bu oldu, əcəb. Əvvələn var, bir gəf ayt bitki təmən, əvvələn var, yeç kimmi, yeç kimmi bu xalata düşməyək. Doğru. Əgər şunu xalata düşük qəsə də, xudaq alasa, çox gətib, taqlab bərəmiz gəlişdirib, arzənətib. Onu həmməsini klientə çüntürəsə laxıyımında, yəni orginalıyımında, yəni polu nəsə, qaysısızcə doğru gecə, çünki kulplarımız işgül podra, onu çüntürəsə klientə, doğru mu? Onu çüntürələdən biləsiniz. Bəniz dostlar, sən o deyim ki, təfsiyə bərəmiz, gələsilə, işlərini görünlə, özlərini gizəm, işlə get, tut dəyəkən, yəni ağzının özündə 1, 2, 3, 4 maşin var əkən, əziz dostlar. Çünki nə o deyimizə, Aytkanın deyin, heç kim bu axı ola düşməyək, əgər düşəyət olmasa, yəni Instagrama girəsilə, Vakum Rügənçlər poist versəyizdə işlərini məsələn qoyub baradalayəkən, doğru mu? Məsələn, doyu posti işlərin barəkən, çünki nə deyimiz? Abunə bol qoyasla kanallarına ötüb, ulaq alasa yəngiliklərini çıxarıb baradalayək, ana keyincəlik yenə tuning işləri boladın bursa, dım zor. Maşınınızda yenə tuning işləri, elektrik işlərini qıldıramasa izlərim, gələ verəsiləsə, Yunus Bey adı, ulaq alasa. Sən adıyım, şu bilə yəkülü verəmiz, sağ olunla, əziz dostlar, salamət qonla. Bu videoda əziz dostlar, şu maşinini, şu tuning qıldırıcaq, əgər gibi olsa, vakumluq işləri boladın olsa, şu danış bir istəyəcəyə yörük qoyasla. Əsə, yəkülünün şu bilə.